Ermənistan Talış bölgəsinin Azərbaycanla sərhəddə yerləşən kəndlərindəki əhalinin evakuasiya edilməsi proqramını hazırlayıb. AS Avropa Birliği Akkom Publiki AZA istinadən xəbər verir ki, Tavuş qubernatoru Haik Galumyan avqustun 19-unda evakuasiya ilə bağlı qərar qəbul edib. Qərarda evakuasiya ediləcək əhalinin sayının, ərzaq tədarükünün və əsas ehtiyaclarının hesablanması, yaş qruplarına bölünməsi, bölgənin digər ərazilərində müvəqqəti və uzun müddətli yaşayış yerlərinin, o cümlədən insanların köçürüləcəyi yaşayış məntəqələrinin siyahısının hazırlanması əksini tapır. Ermənilər bunun Qazaxın işğal altındakı 7 kəndinin boşaldılması ilə bağlı olduğunu yazır.